Ya Rabbah, ya Allah, نجواك ما أحلى. يا رب يا رب يا رباه يا الله نجواك ما أحلى. يا رباه يا الله نجواك. Allah'ın salamı olsun aziz peygambere ve onun pak ehli beytine. Bismillahirrahmanirrahim. Aziz ve mehriban Rəbbimizin adıyla. Aziz ve değerli tamaşaçılar, hoş gördük. Bugünleri bir mövzuda bismillah edirik. Allah'a sığınırıq, Allah'tan kömək istəyirik ve bütün bu proses boyunca Allah'a yalvararak diliyirik ki bizleri inşallah zihin açıqlığı, bəsirətli olmağı və tədbirli olmağı nəsib eləsin. Düz 21 il öncə mübarək Rəcəb ayında əziz vətənimizdə İslami dünya görüşünü və əqaid bəhslərini tədrisini başladıq. Hatırlayıram, o zaman hələ ki bu kimi bəhslər, bu kimi nəzəri bəhslər, bu kimi əqli bəhslər bu toplum üçün yeni idi. Amma illər keçdi, şükürlər olsun, saysız hesabsız, gözəl, nurani ədəbiyyat tərcümə olundu. Çoxlu sayda dəyərli İslam alimləri, dəyərli fəzilət sahibləri yetişdi və bu da həmən o 21 illik bir dövrün sadəcə olaraq bir fiksi olunması üçün, sadəcə olaraq bu dövrdə olan təcrübələri siz əzizlərlə bölüşməni faydalı gördük və təşəkkür edirik Adı TV-yə yaratdığı bu fürsət və imkanlar üçün. Bugün əqaid mövzuları və ümumilikdə İslami dünya görüşü mövzuları xüsusilə əhəmiyyət kəsb edir. Biz elə bir dünyada yaşayırıq ki, qeyri-müəyyənlik bu dünyanın əsas xarakterlərindən, əsas göstəricilərindən biridir. Elmi terminolojide buna VUCA word deyirlər. Yani qeyri-müəyyənlik dünyası. Bir dünya ki, xüsusilə bu COVID-19 pandemiya dönəminə və onun yarattığı yeni çağırışlarla yaşanır və qeyri-müəyyənlik və suallar, mürəkkəblik bu dövrün əlamətlər cəhətləridir. Deyə bilərik, İnsan bu dövrdə həmşəkindən daha çox mən kiməm, mən haradayam, mən burada nə edirəm, mən nə üçünəm, burayla bitir ya bitmir. İmumilikdə həyatımızın fəlsəfəsi, mahiyyəti nədən ibarətdir? Bugün insanın düşündürən ən ciddi suallardan biri budur. İnsan və insanın özü ilə bağlı axtarışları. Xüsusilə postmodern bir dövründə. Bir dövrdə ki, modern dövrünün bütün zahiri nailiyyətləri və uğurları insana gəldikdə böyük sual işarəsi ilə qarşılanır. Hər şeydə nəticələr zahirdə oldu. Göyə uçuldu, yerin dibinə gedildi. Bütün mövzular, bütün məsələlər və təcrübi empirik elmlərdə fövqəli nəticələr oldu. Amma insan nə üçünəm, nə səbəbəyəm, hardayam, sonra nə olacaq, nə etməliyəm və nə edim ki, gerçəkdən mənim varlığıma uyğun olsun, imitasiyadan, sadəcə göstəridən ibarət olmasın. Bütün bu mövzular günün ən əsas məsələləridir. Və bugün yeni bir İslam sivilizasiyası qurulmaqdadır və formalaşmaqdadır. Yeni dünya bir düzəni formalaşmaqdadır və hər mədəniyyət, hər sivilizasiya, hər məktəb öz vizit kartı ilə
bu meydana çıkmaqdadır. Və İslam dünyasının da vizit kartının ən hər mənada uğurlu, hər mənada effektiv, hər mənada təsiri olan bir dünya görüşü, bir əqaid mövzusu var. Niyə görə bu effektivdir müasir dünyada xüsusilə? Çünki müasir dünya əqlə, şura, rasionallığa, dərkə hər zamandan daha çox önəm verir. Və müasir dünya insan kimliyini, insanşünaslıq mövzularını, antropoloji mövzuları hər zamandan daha çox öyrənir. Çünki müasir dünya varlıq, mövcudluq, eksistensional yaşama mövzularını hər zamandan daha çox dəyərləndirir. Beləliklə, biz bu bir neçə cümlələrdən ibarət kiçik müqəddimə ilə inşallah Allahın lütfü və inayəti ilə İslami dünya görüşü silsilə bəhsləri başlamaq istəyirik. Allahın lütfü və inayəti ilə və əqaid bəhsləri mübarək olsun. Bu, inşallah Allahdan istəyirik bizlərə dərk, anlama, bəsirət, zəhin açıqlığı nəsib eləsin. Biz çalışacağıq həm TV formatını qoruyub saxlayaq, həm əqaid dərsləri və mühazirələrində olan o təcrübələri də itirməyək. Eyni zamanda da belə başa düşülür ki, burada da həm də buranın bu formatın da öz üslubu da inşallah formalaşar. Ona görə həm lövhədən istifadə edəcəyik, həm sizinlə bu cür xidmətinizdə olacaq, həm yeri gəlmişkən yaranan sualları sosial şəbəkələrdən və s. elə TV-yə ünvanlanan bu mövzularda sualları da vaxtaşırı cavablandıracaq. Ola biləcək ki, bizim elə bəzi verilişlərimiz yalnızca sırf sizin suallarınızın cavabı olacaq. Hətta texniki imkanlar, fürsətlər olarsa, inşallah elə hətta onlayn formatlarında düşünmə olar. Beləliklə, biz bismillah edək və inşallah bu günləri bu bəhslərin başlanğıcına artıq Allah lütf eləyib başlayaq inşallah. Qeyd etdiyimiz kimi, ən ciddi mövzulardan biri insan kimdir mövzusudur. Çünki bu sual həll olmadan biz nə etməli ilə bağlı hər hansı bir mövzuda danışmamız çox qeyri-ciddi xarakter alır. Bəli, deyə bilərik ki, axı səhərdən axşama qədər nə etməlilər müzakirə olunur. İnsanın müxtəlif mövzularında, istər fərdi, istər ictimai, istər iqtisadi və s. Həyatın müxtəlif mövzularında, müxtəlif istiqamətlərində. Amma biz nə etməlini həll etmək istəyiriksə və bu nə etməlidə iradəvi, şuurlu, dərkli, mərifətli davranmaq istəyiriksə, əvvəl təbii ki, biz bunun cavabını verməliyik. Kimin nə etməlisindən gedir söhbət? İnsanın nə etməlisindən söhbət gedirsə, biz sözsüz ki, ilk olaraq bəlli olmalıdır ki, insan kimdir? İnsan kimdir? İnsanın kimliyi bəlli olmadığı zaman insanın nə etməlisindən danışmaq çox qeyri-ciddi xarakter alır. Təəssüflər olsun, dünya əsrlər boyu, artıq deyə bilərik, intibaq dövründən bu yana, renesans dövründən bu yana insan daha çox nə etməlidən danışdı. Hətta birbaşa insan mehvərli, insanla bağlı disiplin və fənlərin özündə belə insanın özünün öyrənməsi deyil, insanın rəftarı öyrənməyə başladılıb. Psixologiya bəhsləri hətta artıq uzun müddətdir ki, insanın psixologiyası deyil, insanın rəftarının psixoloji dəyərləndirilməsinə tərəf istiqamətlənib. Bu, sosiologiyada da, cəmiyyət şünaslıqda da, bu başqa sahələrdə də təəssüflər olsun bu böhranı yaşayır. Hətta birbaşa insan şünaslıq mövzularında, hətta birbaşa antropoloji mövzularında da insanın daha çox hiss etmələri və rəftarları müzakirə predmetidir. Ona görə burada biz insan kimdirlə bağlı mövzuya cavab vermək istəsək, bizim təbii ki, bir başlanğıc mövzusu,
özünün həllini tapmalı. Başlanğıc, yaxud bir qədər əqaidi dilə getirsək mövzunu, haradan? Biz hardanıq, haradanıq? Bizim başlanğıcımız nədən ibarətdir? Bizi yaradan varmı ya yoxmu? Normalda hər insanın bu suallar üzərində düşünməsi zəruridir. Başlanğıc mövzusu. Biz öz-özünə varıq, yoxsa bizi bir yaradan var. İnsan kimdir sualına cavab verməkdən öncə bu həll olmalı. Başlanğıc. İkinci, buralıq. Bizim yaşadığımız bu həyat və bu dünya, bura nədir? Bura haradır? Biz hardayıq? Biz insan olaraq burada nə edirik? Buna cavab vermədən biz kimdirimizdən, kimliyimizdən danışmamız qeyri-ciddi vəziyyət yaranar. Və buralıq sualı, yəni harada sualı ilə əslində, buralıq mövzusu harada sualı ilə əslində geniş cavablana bilir. Üçüncü mövzu ki, yekun. Yekun mövzusu və haraya. Yəni, biz haradanıq, başlanğıcımız, haradayıq, buralıq, haraya gedirik. Həyat bitdi, həyat bitdi. Biz bu həyat bitəndən sonra, bizim bu yaşayışımız bitəndən sonra tamamlanır mı ya daha keyfiyyətli yeni bir mərhələ başlanır? Yekun nə olacaq? Son nə olacaq? Bitir mi? Hər şey burdan mı ibarətdir? Və bunlar həll olmadan təsərrüzə götürün ki, biz insan haqqında danışmaq istəyirik. Biz insan haqqında danışmaq istəyirik və kimliyini müəyyənləmək istəyirik. Kimliyini necə müəyyən edə bilmərik biz? Əgər biz başlanğıcını həll etməsək, buralığını həll etməsək, sonralığını həll etməsək. Biz insanın necə tanıya bilərik, öyrənə bilərik? Ümumiyyətlə, bütün varlıq aləmini, insan və ümumən bütün varlıq aləmini biz necə dəyərləndirə bilərik? Əgər başlanğıcı haradan yaranmışlığını, yəni yaradan varmı ya yoxmu? Buralığını haradayıq? Bura nədir? Yaşadığımız həyat nədir? Və yekun haraya gedirik? Yalnız bunlar öz həllini tapdıqda, onda bu çox mühüm sual nə etməli sualının müzakirə mövzusu ola bilər. Başlanğıcı bəlli olan, başlanğıcla bağlı sualımız həll olsa, burada hardayıq, bura nədirib anlasaq, yekun haraya doğru gedirikin fərqində olsaq, bu koordinat sistemində, bu acıda, bu baxışda biz o zaman kimliyimizi bəlli edə bilərik və o zaman bizlər gəlib mühüm bu suallarımıza cavab verəlik. Yaxşı, biz kimik, bəlli, nə etməli mövzusu oradan gəlib çıxır. Və bu hissədə birinci bəhsimizi tamamlamaq istərdik. Din insanın 4 mühüm sualına cavab verir. Haradan gəlmişik, haradayıq, haraya gedirik. Bizim İslam dünya görüşü, İslami dünya görüşü bəhsimiz və əqaid biz bunlardan hansılarına cavab verir? Üçünə cavab verir. Haradan gəlmişik, haradayıq, haraya gedirik. Biz bir maraqlı, intellektual, şuurlu, mənəvi marafona başlayırıq. İslami dünya görüşü bəhsi adında və əqaid bəhsləri adında və burada haradan, harada, haraya sualları ilə məşğul olacaq və əqaidin mövzuları bu üç sualdır. Bununla bizim başlanğıcımız, buralıq və yekun mövzularımız haqqında İslamın baxışını, İslamın performansını, İslamın dünya görüşünü çatdıracaq. Allah özü nəzər salsın, Allahdan bol-bol tofiqatlar diləyirik. İnşallah.
Ya Rabbah, ya Allah, necvaka ma ahla. Ya Rabbah.